Laçın rayonunun işğalına son qoyulması böyük qələbənin son hərbi siyasi akkordlarıdır. Ekspertlər hesab edirlər ki, Ermənistanla sərhəddə yerləşən Laçın təkcə mühüm strateji əhəmiyyəti ilə seçilmir, həm də tarixi abidələri, qədim daş və tunç dövrünə aid kurqanları ilə də zəngindir. Turizm baxımından olduqca cəlb edici olan rayonun iqtisadi potensialı da yüksək qiymətləndirilir. Laçın rayonunun işğaldan azad edilməsi Azərbaycanın dövlət sərhədlərinin bərpası deməkdir. Bu isə istənilən müstəqil dövlət üçün müstəsna əhəmiyyət kəsb edən məsələdir. Siyasi şərhçi Elçin Mirzəbəyli hesab edir ki, hadisələrin bundan sonraki gedişatı siyasi xarakter daşıyacaq. Bu isə proseslərin Azərbaycan dövlətinin, ordusunun üstün mövqelərinin diktə etdiyi şərtlər altında inkişafı anlamına gəlir. Şübhəsiz ki, burada hərbi məsələlər də nəzərə alınmalıdır. Ərazi dağlıqda yerləşir, yüksəklikdə yerləşir və Ermənistan Laçın rayonunun qonşu olan ərazisinin mərkəzindən, mərkəz hissəsindən təxminən 2000 metr, 2 kilometr yüksəklikdədir ki, bu da bütövlükdə əraziyə nəzarət etmək imkanlarını genişləndirir. Laçın əhatə etdiyi ərazilərə görə Azərbaycanda 8-ci inzibati rayon olmaqla böyük strateji iqtisadi əhəmiyyətə malikdir. Rayonun iqtisadiyyatının əsasını kənd təsərrüfatı, xüsusilə də heyvandarlıq təşkil edib. İqtisadçıların fikrincə, işğaldan sonra da qoyunçuluq, maldarlıq və arıçılıq təsərrüfatlarını yaratmaqla bu sahələri rayonun iqtisadi inkişafında aparıcı sahələrdən birinə çevirmiyorlar. Kəlbəcər kimi Laçında da çox növlü faydalı qazıntı ehtiyatlarının olması bu rayonun iqtisadi potensialını artırır. Rayonda dəmir, mis, mərmər, digər inşaat materialları istehsalı üçün xam mal ehtiyatları var ki, bu da təbii ki, Laçın rayonunda emal edici sənaye məhsullarının formalaşmasına zəmin yaradır. Rayon ərazisində olan ilıq su, müalicəvi əhəmiyyətli mineral bulağı və zəngin flora və faunaya sahib, sahəsi 21 min hektardan çox olan Laçın yasaqlığı bu ərazilərin turizm imkanlarını genişləndirəcək. Rayon ərazisində 350 tarix mədəniyyət abidəsi var. İlk insan məskənləri ilə yanaşı, Qafqaz Albaniyasına aid mədəni irslərin bir hissəsi bizim İranın xristianlıqdan əvvəlki dövrünü əhatə edir. Lakin İslamın Qafqazda gəlişi ilə burada da dini abidələrin və ziyarətgahların sayı artıb. Bizim ərazilərimizdə deyim ki, olan məscidlərimiz, dini ziyarətgahlarımız tamamilə dağıdılmışdır və xristianlıq dövrünə qədər olan abidələrimizin bir çoxları dağıdılmış və bir neçəsi deyim ki, erməniləşdirilməyə, yəni üzərindəki yazılar dəyişdirilərək erməni abidəsi kimi təqdim olunmuşdur. Bizim Laçın dəhlizi kimi tanıdığımız yol əslində Yerevan, Gürüz, Laçın, Şuşa, Xankəndi yoludur. Kəlbəcər və Qubadlı kimi digər rayonlar da bu yola birləşir. Perspektivdə bu yolun genişləndiriləcəyini və sülhməramların bu dəhlizdə əbədi qalmayacağını, tədricən münasibətlərin fərqli istiqamətdə inkişaf edəcəyini nəzərə alsaq, demək olar ki, bir müddət sonra Laçın ticarət fəaliyyətlərindən bəhrələnən bir rayon olacaq. Çünki bugün daha çox hərbi münaqişədə adı hallanan bu marşrut bir gün öz təyinatını ticari münasibətlərə və yük daşımaya dəyişəcək. Tarix göstərir ki, belə keçidlər əvvəl müharibələrə bağlı olsa da sonra ticarətə xidmət edir. Necə ki, illər boyu müharibələrin xidmətində duran Xudafərin körpüsü təyinatını çoxdan dəyişib. Ölkəmiz